Bugün Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi işçilərinin peşə bayramı günüdür. Bayram günü ilə əlaqədar olaraq 8 saylı Mingəçevir Poçt filialında toplantı keçirilib. Hər il dekabrın 6-sında Azərbaycanda Rabitə və İnformasiya Texnologiyaları sahəsinin işçiləri peşə bayramlarını qeyd edirlər. Bugün Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin 2 dekabr 2006-cı il tarixli sərəncamı ilə təsis olunub. Qeyd edək ki, Peşə Bayramının məhz bu gündə qeyd olunması Azərbaycanda ilk telefon xəttinin yaradılması ilə bağlıdır. Bayramla əlaqədar Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinin Azərpoçt MMC-nin 8 saylı Mingəçevir Poçt filialında toplantı keçirilib. Toplantıda Poçt filialının rəisi Ramin Oruclu Rabitə və İnformasiya Texnologiyaları sahəsində çalışan bütün işçilərin Peşə Bayramlarını təbrik edib və onlara işlərində müvəffəqiyyətlər arzulayıb. Toplantıda vurğulanıb ki, 1969-cu ildə ümummilli lider Heydər Əliyevin Azərbaycana rəhbərliyindən sonra digər sahələrlə yanaşı rabitə sahəsində də güclü inkişaf başlayıb. Təkcə 1976-cı ildə Bakı telefon şəbəkəsinin gücü 1927-ci illə müqayisədə 20 dəfədən çox artıb. Həmin ildə Poçt, Teleqraf, Teleradio proqramlarının yaymı sahələri də böyük inkişaf yolu keçib. Poçtdan binalarının, rabitə evlərinin, onlarla rayon mərkəzlərində rabitə qovşaqları üçün binaların, o cümlədən Respublikada 300-dən çox Poçt şöbəsi binasının tikintisi də məhz Heydər Əliyevin Azərbaycana rəhbərlik etdiyi illərə təsadüf edir. Bugün 6 dekabr Rabitə İnformasiya Texnologiyaları Nazirliyinin işçilərinin peşə bayramıdır. Bugün münasibəti ilə mən Cənab Nazirimiz, hürmət akademikimiz Əli Abbasovu səmimi qəlbdən təbrik edirəm. Nazirin işçilərini, aparatın işçilərini təbrik edirəm. Onlar da yeni illərdə işlərində uğurlar. 40 ildən biraz daha artıqdır ki, eyni şöbədə rəis işləyirəm. Rabitənin gözəl günləri də olub, çətin günləri də olub. Bu günə qədər də dözmüşük, işləyirik. İndi də get-gedə fəaliyyətlərimiz artır. 2010-2012-ci illər üçün dövlət proqramı uğurla həyata keçirilir. Nikbin Qasımlı, Ramin Ələsgərov, Elmir Həsənov, LTV Mingəçevir.